Sənin səsinə baxırsınız. Astaranın Səhəkaran kəndində elektrik dirəkləri əvəzinə ağacdan istifadə olunub. Sakinlər deyir ki, uzun illərdir kənddə elektrik dirəkləri yoxdur. Elektrik naqillərinin çəkilməsində ağaclardan istifadə olunur ki, bu da vətəndaşların narazılığına səbəb olur. Çünki bu həm kənd sakinlərinin həyatına birbaşa təhlükədir, həm də tez-tez işıqsız qalmalarına səbəb olur. Hörmətli məmurlar, baxın, bizim xəttimizdə bir dənə dirək yoxdur. Hamısı ağaclarla çəkiliblər. Bundan 40 il, 50 il qabaq. Bir neçə dəfə bizim kəndimizdə kabel qırıb az qalmışdı, meşə yansın, güc balanya söndürmüşük. Baxın, hamısı subutları çəkib, yəni göndərirəm bütün kanallara. Xahiş edirəm, bu barada bizə köməkliyi göstərsinlər. Bir dənə dirək yoxdur xəttdə. Bundan 40 il, 50 il qabaq kabel çəkiblər qədimi dövrlərdə. O kabellərdə indi bu dəqiqə yararsız haldadır. Hamısı bax çəkib, yəni saxlayıram. Yarısı telefon xətti ilə çəkiblər, yarısı belə sıra kabellərlə. Hamısı çəkiblər, bax ağaclara bağlayıblər. Bir dənə dirək yoxdur xəttdə. Yəni gəlib, bunun şahidi də ola bilərsiniz. Mən bunu olduğu kimi çəkib, saxlayıram özümdə. Göndərirəm bütün kanallara, bütün efirlərə. Xahiş edirəm, bu barada bizə köməkliyi göstərin. Burada nədir? Təxminən 60-a qədər orada şeydi, abonent. Və həmin ərazilərdə hamısı layihələşdirilib. Yaxın vaxtlarda harbisa çox güman ki, bir ay çəkməz ki, orada işlər başlayacaq. Mingəçevir şəhərində Kürün sahilində kiçik həcmli qayıqların yan alması üçün fəaliyyət göstərən limanın ləğv olunması ilə bağlı qərar olsa da buna əməl olunmur. Mingəçevir sakini Murad Musayev deyir ki, limanda fəaliyyət göstərən şəxslər Kür sahilində inşa olunan məhəccələri dağıdıblar. Qayıqların istifadəsi zamanı təhlükəsizlik tədbirlərini isə məhəl qoyulmur. Mingəçevir şəhərində Kür sahilində Nigar Rəfibəyli küçəsində Fövqəladə Hallar Nazirliyinin rəsmi YouTube kanalında da yayımladığı bir videoda bildirdi ki, Mingəçevir şəhərində fəaliyyət Kürü sahilində fəaliyyət göstərən liman, kiçik həcmli qayıqların yanılması üçün inşa edilmiş liman ləğv edilsin, insanların təhlükəsizliyi üçün falan filan, belə bir şey. Liman rəsmi qaydada ləğv edildi, amma liman sökülmədi, liman olduğu kimi yerində qalıb, yenə də katerlər orada hərəkət edirlər, yenə də Mingəçevir şəhər icra hakimiyyətini, yəni dövlət tərəfindən Kür sahilində inşa edilmiş məhəccərlər dağıdılıb dövlət əmlakına, dövlətin belə deyək, avadanlıqlarına, dövlətin pul qoyub inşa etdiyi məhəccərlər orada kater işlədən şəxslər tərəfindən kəsilib, dağıdılıb, pis vəziyyətə salınıbdır. Sonra su polisindən mən şikayətimdir ki, Mingəçevir şəhərində təzə yenicənə təyin edilmiş su polisinin rəisi şəhərə gələn kimi əvvəlki polis rəisinin etdiyi səhvləri güya ki, dırnaq arasında düzəldib. Kür çayının ortasında şəhərdə, Kür çayının ortasında fəaliyyət göstərən Çayka adlı kafe, restoran gəmini qırağa çəkdi, fəaliyyətini dayandırdı. Bir müddət sonra yenə köhnə hamam, köhnə tas. Yəni, Kürün ortasında qayıqlar yüksək sürətlə hərəkət edir, qayıqların üstündə səs yüksəldicilər, miqalqalar, sayrışan işıqlar. Yəni ki, nə qayda pozuntuları var, hamısı Mingəçevir şəhərində qayıqdan istifadə edənlər, qayıq işlədənlər hamısı edirlər. Hətta orada o hala çatmıdır ki, orada qayıq işlədənlər pulu ver, otur qayığa özün sür. Yəni, heç bir təhsilin, heç bir praktikanın, heç niyə ehtiyac yoxdur. Yəni, ürəyin istəyən kimi ged orada öz başlanlıq elə. Yəni, o nazirlik bağlamışdı. Nazirlik yerində incazə veribdir, yəni ona görə də fəaliyyət göstərir. Ya onlar əvvəllər o gəmi sahibləri tərəfindən orada çox bir pis bir vəziyyət yaranmış. Yəni bir liman bir neçə yerdə məhəccərlərə kəsib və özləri bir mantonlar qoymuş. Ondan sonra şəhər rəhbərliyi bu işi qarşı. Şəhər rəhbərliyi göstəriş verdi və orada təmiz bir liman. Orada müəyyən bir o təhlükəsizlik qaydaları pozulmuş. Onlar da rəayət elədilər, Mingəçevir. Ondan sonra fəaliyyət göstərir. Vətəndaş qeyd etdiyi məsələlərlə bağlı dəfələrlə Daxili İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsinin su nəqliyyatında polis idarəsinə müraciət edib. Həmin şəxslə profilaktik izah edici söhbətlər aparılıb və onun müraciətinə vətəndaşların müraciətləri haqqında qanuna uyğun olaraq rəsmi cavablar verilib.
Bir daha müraciətlə bağlı qeyd edək ki, dənizdə və digər su hövzələrində fəaliyyət göstərən iri, eləcə də kiçik həcmli gəmi, kayter və digər su nəqliyyatında istifadə edilən nəqliyyat vasitələrinin texniki parametrlərinin standartlara uyğun olub-olmadığını nəzarət su nəqliyyatında polis idarəsi tərəfindən aparılmır. İdarə əməkdaşları yalnız su və su hövzələrində qeydə alınan cinayətlər, balıqların və adı qırmızı kitaba düşən quşların qanunsuz ovlanmasına qarşı əməliyyat axtarış fəaliyyəti həyata keçirir. Xidmətini qeyd edilən istiqamətdə təşkil edir. Bu səbəbdən vətəndaşın su nəqliyyatında polis idarəsinin ünvanına səsləndirdiyi fikirlər əsassız və həqiqətə uyğun deyil. Birinci Qarabağ müharibəsi şəhidi Əhliman Əliyevin yaşadığı ev baxımsız vəziyyətdədir. Şəhidin qardaşı bildirir ki, Lerik rayon Blaband kəndindəki evin təmirə ehtiyacı var. İmkansızlıq səbəbindən illərdir ki, baxımsız qalan tikili uçub tökülür. Lerik rayon icra hakimiyyətindən isə bildirdilər ki, uzun illər evdə yaşayış olmadığından ev baxımsız hala düşüb və qəzalı vəziyyətə qalıb. Şəhidin ata və anası isə çoxdan dünyasını dəyişib. Videonu paylaşan şəhidin qardaşı isə özü Bakıda yaşayır. Qarabağ uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olubdur. Şəhid həmən ilə kimi bu evdə yaşayıb, boya başa çatıb. Bizim məmurlarımızın belə işlərə bicana yanaşmağının sübütü. Buyurub baxa bilərsiniz. Şəhidin Əliyev Əhliman Ağxan oğlunun doğulduğu ev. Buna yaşayış demək olar. Dəfələrlə müraciət eləmişəm Fövqəladə Hallar Nazirliyinə. Rayon icra hakimiyyətinə dəfələrlə müraciətim olub. Buna baxmayaraq, heç kim, heç nə eləmir. Bu həftəlik bu qədər. Şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik.